Onkoloji xəstəlikdən əziyyət çəkən müğənni Lalə Əliyeva vəfat edib. 40 yaşlı ifaçı xəstəliklə apardığı uzun mübarizədə məğlub olub. Bu barədə Lalə Əliyevanın yaxınları sosial şəbəkədə yazıblar. Bakıda doğulan Lalə Əliyeva şanson və estrada janrında oxuyurdu. O, Bakı Dövlət Universitetinin Hüquq Fakültəsini və Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Musiqili Komediya Fakültəsini bitirmişdi. Allah rəhmət eləsin.